Vergilər naziri Mikayıl Cabbarov, Bakı şəhəri Lokal Gəlirlər Departamentinin baş direktoru Cəbrayılov Fərid Zəbiullaoğlunu tutduğu vəzifəsindən azad edib. Mikayıl Cabbarov bununla bağlı müvafiq əmr imzalayıb. Sözü gedən vəzifənin icrasını isə nazir müavini İlkin Vəliyev müvəqqəti icra edir. Xəbərçiyaz xəbər verir ki, məlumatı Vergilər Nazirliyindən təsdiqləyiblər. İşdən çıxarılan Fərid Cəbrayılov sabiq Vergilər naziri Fazil Məmmədovun yaxın kadri olub. Qeyd edək ki, Fərid Cəbrayılov faciəvi şəkildə həyatını itirən alpinist Fəridə Cəbrayılzadənin qardaşıdır.